Ermənistan prezidenti Serj Sarkisyanla ikinci prezident Robert Köçəryan dostdur. Ancaq dostluq bir şeydir, komanda ayrı şey. Bu sözləri prezidentliyə keçmiş namizəd, Müqəddəratı təyin etmə birliyinin rəhbəri Paru Arikyan söyləyib. Köçəryan haqda danışan Arikyan deyib, Robert Köçəryana mən hələ 1 mart hadisələrinə dək məktub yazaraq bildirdim ki, o tarixdə cani kimi qalacaq. Qeyd edək ki, 1 mart hadisələri deyəndə 2008-ci il prezident seçkilərindən dərhal sonra dinc nümayişlərin Köçəryanın əmri ilə silahlı əsgərlər tərəfindən zorla dağıdılması və bu zaman etirazçının qətlə yetirilməsi nəzərdə tutulur. Arikyanın sözlərinə görə hakimiyyət əlindən gələni edir ki, Ermənistan boşalsın.